Əliyin adıyla başlayıram. Hardayam, harda? Gənə Xırdalanda. Bizim üç otaqlı evimiz çox gözəl bir evdir. Padvalı, qəşəng padvalı, şey şuyu yığmağa. Ev o qədər bir gözəl evdir ki, nə deyim? Qalxın yuxarı evlə tanış olaq. Ya Allah. Sola girən kimi kuxunadır. Kuxuna mebeli qalacaq. O qədər zövqdən yığılıb. Allah bunu yığanın canını salamat eləsin. El bir evi ayıq yığılıb. Siz Allah bir fikir verin. Adam evdən sonra çıxmaq istəmir. Dönən sola burada zaldır. Gəl bura baxaq. Bura bir otaqdır. Görürsən, bəh, bəh, bəh. O qədər səliqəli otaqdır ki, hündürdür, gəl görəsən. Allah Allah'a xeyir versin. İmam Hüseyin xatirini istəmişəm. Keçək buysa. Burada da ikinci otaq. Baxın. Gözəlliyi, yaxşılığı, qoşa daş. Gəl dalımca. Harada yaxşı ev varsa, masallı balası sizə göstərir. Gəlin bura. Buradakı evin zalıdır. Mən demirəm, kamerada hamısı görsənir. Görsün nə qəşəngdir. Allah olana xeyir versin. Çox gözəl bir evdir. Qiymətdə ki, münasibdir, cebə uyğundur. Ev, onu da deyim, kuruqdadır. Xırdalan kuruğundan düşürsən, çox lazım deyil. Saata baxırsan, 2 dəqiqə 47 saniyə. 3 dəqiqə 47 saniyə. Bağışlayın, 1 dəqiqə aşıb eləmişəm. Bu da bunun sanuzelidir. Görürsünüz? Gəlin, bunun müştərisini gəlsin, alsın. Allah xeyrin versin. Yolunuzu gözləyirik bura qədər.